proqramının zövqlü tamaşaçılarını xoş gördü. Snejnaya Karaleva Xəzləri Qalereyasının baş sponsorluğu ilə İncilər bu həftə fərqli proqramı ilə qarşınızdadır. Sözsüz ki, müasir, son dəbə uyğun olan Xəzləri də sizə nümayiş etdirəcək ki, seçiminiz asanlaşsın. Xəz aləmində qış geyimlərinə xoş istiliklə yanaşı inanılmaz zərifliyi gətirən, illərin brendi olan Snejnaya Karaleva xanımlarımızı dəbə və yeniliyə çağırır. Xanımların xəzə olan tələbatını çeşid bolluğu və fərqli modellərlə ödəməyi bacaran Snejnaya Karaleva xəzlərini geyən hər kəs özünü qış şəhzadəsi kimi hiss edəcək. Qarşıdan gələn 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Snejnaya Karaleva xəz dünyasında bütün xəzlərə 40%-dən 60%-ə dək endirim kampaniyası sizi gözləyir. Snejnaya Karaleva, şəhzadələrə layiq dəbdəbə. Sponsorlarımıza gəldikdə xatırladaq ki, Eskardin Pərdətün məkanı incilərin sponsorudur və sözsüz ki, əziz xanımlar, evinizdə dəyişiklik etmək istəsəniz, pərdələrdən başlayın, Eskardinə müraciət edin. Digər bir sponsor Xətai Estetik Klinikasıdır. Estetik gözəlliyin ən doğru ünvanıdır. Sağlamlığı, gözəlliyi bir araya gətirir Xətai Estetik Klinikası. Və nəhayət, digər bir sponsorumuz da Aura Şadlıq Sarayıdır. Aura artıq dillər əzbəridir, çünki hər kəs ən özəl günlərini Aurada keçirir. Dərsə, əbədi olaraq bugün yaddaşlara həqiqə olacaq. Beləliklə, incilər başladı. Verilişin informasiya dəstəkləri Strategiya AS, Press News AS və Toyda AS saytlarıdır. Yo, Eskardin. Yo, Eskardin. Eskardin. Yo, Eskardin. Yeni dizaynda istifadənizə verilmiş Aura Şadlıq Sarayını sizə təqdim edirik.